Allah bizdən çox şey istəmir. Deyir bu Ramazan ayının gecələri yoxdur, gündüzləri yoxdur. Heç nə istəmirəm sizdən. Gəlin mənim qapıma əlinizi qaldırın. Deyin: "İllahi mən günahkaram, məni bağışla. Sərhflərinizi etiraf eləyin, din məni bağışla." Vəssalam. Bunu eləməsəz bağışlanmamazsınız kim dünyasız özünüzdən başqa. Sizdən çox şey tələb olunurdu. Etiraf tələb olunurdu, etiraf. Sərhflərinizi etiraf eləyin sözləzə bəlkə bir dəfə səmimi söhbət istəyirə bizdən Allah. Bircə dəfə, bircə dəfə bəlkə ömrümüzdə oturaq xəlvətdə heçəs görəyək, səmimi söhbət eləyək, danışaq, günahlarımızı salalayaq, dərtdərimizi deyək, Allah da bağışlasın. Allahdan istəyirəm Allah bu ayda bütün oruç tutanları bağışlasın. Allah bu ayda, bu isti günlərdə oruç tutan möminlərin hamısının orucunu İmam zamanının Orucuna xatir qəbul eləsən inşallah. Allah bizi bu ayın bağışlananlarından qərar